düşmən təxribatı nəticəsində həlak olan Tovuz rayonu Qazi Qulu kənd sakini Kiçik Çavuş Elşən Məmmədov bugün torpağa tapşırılır. Hazırda Tovuzlular şəhidlə vidalaşmaq üçün onun doğulduğu evə toplaşıb. Cənazə ailəyə təqdim olunandan sonra kənd qəbristanlığında torpağa tapşırılacaq. Allah şəhidimizə rəhmət eləsin. Şəhidimiz Elşən Məmmədovun ata evindəyik. Cənazə biraz sonra torpağa veriləcək. Allah şəhidimizə rəhmət eləsin. Anası, yaxınları şok içində ağlayırlar. Vətən sağ olsun, eşidən bilən cəmaat, insanlarımız gəliblər bayraqlarla. Yeni Müsavat Media Qrupunun reportyorları da buradadır. Birazdan Müsavat TV'dən, YouTube üzərindən canlı yayın edəcək Sevinç Telman qızı. Savaş davam edir. Azərbaycan bir müharibə, vətən müharibəsi ərəfəsindədir. Və biz şəhidlərimizi qürurla torpağa veririk. Onlar boşuna şəhid olmurlar. Onlar bu torpaq üçün, bu ölkə üçün, Tovuz üçün, onun bütövlüyü üçün, onun insanları üçün şəhid olurlar. Amma bu yetər artıq. Yəni bir vətən müharibəsi başlamaq və erməniləri torpaqlarımızdan təmizləmək, onları susturmaq ehtiyacı var. Biz biraz sonra canlı yayında olacağıq. Herkesten xahiş edirəm ki, TV Müsavatın YouTube platformasında canlı yayına qulaq assınlar, paylaşsınlar. Biz hazırda şəhidimiz Elşən Məmmədovun bugün sabah xaincəsinə ermənilər tərəfindən qətlə yetirilmiş şəhidimizin evindəyik. Buradan başsağlığı verməyə gəlmişik, həm də buradan canlı yayın edib Azərbaycan üçün, ölkə ictimaiyyəti üçün və tarix üçün bu kadrları verməyə çalışırıq. Hal-hazırda keçmiş döyüşçü Qarabağ qazisi Bozqurt Etibar Məmmədov, Etibar Əmraslanov kadrımızdadır. Etibar bəylə də birazdan canlı yayına qoşulacaq. TV Müsavat üzərindən herkesten xahişim bundan ibarətdir ki, tüm dostlarımdan, öz profilimdən hal-hazırda yayın edirəm. Herkesten xahişim ondan ibarətdir ki, bu canlı yayına qoşulsunlar və nə baş verdiyini, insanlarımızın reaksiyasını, təpkisini görsünlər. Şəhidimizin cənazəsinin gətirilməsi gözlənilir. Az sonra torpağa uğrunda həlak olduğu torpağa veriləcək bu gəncimiz, Tovuz gənci, Türkiyənin bayrağından qardaşımız, torpağımız, soydaşlarımızın bayrağından buradadır. Azərbaycan bayrağı dalğalanır, uğrunda ölünən bayrağımız dalğalanır. Həmişə əbədi göylərdə olması üçün, inməməsi üçün bu insanlar şəhid olurlar. Tovuzlar qəhrəman bir cəmaatdır, savaşçı bir cəmaatdır. Birinci Vətən müharibəsində bir qarış torpağı belə erməniyə verməmiş, tam tərsinə bəzi yerlərdə 10-15 kilometrə qədər postları önə çəkmiş bir topluluqdur. Atəş açılanda mərmi səslər gələndə onlar geriyə yox, mərmiyə doğru şığıyan, yürüyən bir cəmaatdır. İl döyüşləri də bunu sübut elədi və indi də belədir. Eşidən bilən hər kəs buraya axışır, Qazi Qulu kəndinə və burada şəhidimizin dəfnində iştirak eləmək, onu son mənzilə yola salmaq üçün buraya axışır insanlarımız, axın-axın gəlirlər. Artıq arabaların saxlanmasına belə yer yoxdur. Bir daha xəbər, məlumat verirəm ki, biraz sonra biz canlı yayında olacağıq TV Müsavat YouTube üzərindən və hər kəsdən də bu verilişə, bu canlı yayına baxmağı, dəfnimizin, şəhidimizin dəfnində virtual da olsa iştirak eləməyi xahiş edirəm. Allah rəhmət eləsin, vətən sağ olsun, başımız sağ olsun. Allah şəhidlərimizə rəhmət eləsin və Azərbaycan bir vətən müharibəsinə hazırlanır. Bunu etmək lazımdır, bunu bitirmək lazımdır. Ermənilər insanlıq dışı hərəkətlər eləyirlər.
Ve bu hareketlere son vermek ancak vatan muharebesi vasitesiyle mümkündür.